Salam olsun izləyən hər kəsə. Deməli, aldığım kitabdan, özümün də hazırlaşmağım üçün aldığım kitabdan belə bir məsələ ilə rastlaşdım. Mən hər zaman düşünürdüm ki, bu məsələ kimya məsələsidir və bunun ibtidai sinif müəllimlərinə aidiyyatı yoxdur. Amma günümüzdə görünür ki, belə məsələlər qarşımıza çıxır və bu məsələni həll etmək mənim üçün çox çətin idi. Mən YouTube-da məhlul məsələləri yazdım və bu zaman Eyvaz müəllimin dərsinə baxdım və bu məsələni həll etmək mənim üçün asanlaşdı. Mən müəllimə də təşəkkür edirəm. Deməli, məsələnin şərti belədir. 30 qram su ilə 20 qram spirt qarışdırıldı. Deməli, 30 qram su, üstə gəldim 20 qram spirt qarışdırıldı və alınan qarışığın kütləsi oldu 50 qram. İndi alınan məhlulun neçə faizi sudur? Demə, alınan məhlul 50 qramdır. Bunun içində su 30 qramdır, su. Spirt isə 20 qramdır. Deyir ki, bunun neçə qramı, neçə faizi sudur? Bu mənim üçün o qədər sadələşdi. Elə bilim deyir ki, sinifdə 50 şagird var. 30-u tutaq ki, qızdır, 20-si oğlandır. Qızlar sinifin şagirdlərinin neçə faizini təşkil edir? Yaxud oğlanlar sinifin şagirdlərinin neçə faizini təşkil edir? Deməli, biz burada 30 qram suyun ümumi məhlulun neçə faizini təşkil elədiyini tapmaq üçün 30-u bölürük. Məhlulun ümumi çəkisində, yəni 50-yə vururuq 100-ə. Bu da eləyir 30 bölək 5, 60 faiz. Deməli, bunun içindəki su 60 faizdir. Doğru variant olur, D variantı. İkinci məsələnin şərtində deyilir ki, 175 qram su ilə 75 qramın şəkərin qarışdırılmasından alınan məhlulun neçə faizi sudan ibarətdir? Deməli, əvvəlcə 175 ilə 75-i toplayıram ki, görüm, alınan məhlulun ümumi çəkisi nə qədərdir? 250 qram. Deməli, bu 250 qramın 175 qramı sudur, yerdə qalan 75 qramı isə şəkərdir. Bu şəkərdir, bu da sudur. Bizdən nəyi soruşur? Neçə faizi sudan ibarətdir? Deməli, suyu təşkil edən kütlə budur. Deməli, 175-i böləcəyik 250-yə, vuracaq 100-ə. Buradan 175-i 25-ə böləndə düşür 7, 7-də 10-a vuranda düşür 70. Deməli, bu qarışıqda su 70%-ə bərabərdir. Doğru variant Y variantıdır. Sonra deyir ki, duzluluğu 32% olan 150 qram məhlulda neçə qram duz var? Əgər duzluluğu 32 qramdırsa, burada nə qədər duz olduğunu tapa bilərik. Bunun üçün 150-ni vururuq 32-yə, bölürük 100-ə. Buradan 15 vuraq 32 eləyir 480, böl 10. Bu da eləyir 48 qram. Deməli, bunun tərkibində 48 qram duz var. Amma bizdən nəyi soruşur? Suyu. Bu zaman 150-dən çıxırıq 48-ini, qalır 102 qram. Deməli, bunun tərkibində 102 qram su var. Yaxud da ki, 32% duzluluğu var idisə, bəs neçə faiz su vardı? Faiz ümumiyyətlə 100 olduğuna görə 100-dən çıxıram 32-ni, qalır neçə? 68%. Deməli, bunun tərkibində 68% su var. Və 68%-in nə qədərdir? 150-ni vururam 68-ə, bölürəm 100-ə. Bu da eləyir 102 qram. Deməli, doğru variant olur, Y variantı. Deməli, bu məsələdə deyir ki, 80 qram su ilə 120 qram şəkər qarışdırıldı. Alınan qarışığın çəkisi nə qədər oldu? 200 qram. Deyir, alınan məhlulun neçə faizi şəkərdən ibarətdir? İndi bunun tərkibində su 80 idi, şəkər isə 120 idi. Deməli, şəkər neçə faizi oldu? Bunu tapmaq üçün 120-ni, yəni şəkərin çəkisini, ümumi çəkiyə, yəni 200-ə bölüb 100-ə vurmalıyıq. Burada da qalır neçə? 120 bölə 2, 60. Deməli, doğru cavab C variantıdır. Deməli, 197 nömrəli məsələdə deyilir ki, çənin 40% su ilə doludur. 40% nə deməkdir? Yəni, 40% hissəsi. Bunun üstünə 30 litrdə su əlavə eləyəndən sonra
50% dolar, yəni %50 hissəsi dolar. Deməli, bu fərq, %40 ilə %50 arasındakı fərq 30 litrdir. Onda bunları tapaq, %50-dən çıxaq %40-ını, qalır neçə? %10. Deməli, şərtə görə %10 30 litrdir. Və bu zaman sənin ümumi tutumu, nə qədərdir? 30-u böləcəyik 10-a, vuracaq 100-ə. Deməli, 30 böl 10 vur 100. Bu da eləyir nə qədər? 300 litr. Deməli, doğru variant olur C variantı. Deməli, 198 nömrəli məsələdə deyilir ki, 20% duz olan 80 qram duzlu suya, deməli, 80 qram su var imiş. Yox, 80 qram məhlul var imiş, çünki içində duz var. Bunun 20% duzdur. Yəni, duz nə qədərdir? 20% %20, bu da 1/5 deməkdir. Deməli, 80 vuraq 20 bölək 100. Bu da nə qədər eləyir? 8 vuraq 2, 16. Deməli, bunun 16 qramı nədir? Duzdur. Onda yerdə qalanı da sudur. 70-70-dən də 6, 64 qramda burada nə var? Su var. İndi deyək ki, bu duzlu suya 20 qram duz əlavə edildi. Deməli, duz duzun üstə əlavə olundu, plus 20. Bunun çəkisi oldu nə qədər? 36 qram. Və ümumi çəki nə qədər oldu? 80 plus 20, 100 qram. Deyir, qarışığın neçə faizi duzlu oldu? Neçə faiz duz təşkil elədi qarışıq? Deməli, ümumi çəki artdı oldu 100, duzun da çəkisi oldu 36. Deməli, 36-nı bölürük 100-ə, vururuq 100-ə. Oldu neçə faiz? 36 faiz. Deməli, yeni alınmış qarışığın duzluluq faizi 36 faiz oldu. Burada deyir ki, 25% şəkər olan 40 qram şəkərli su ilə, deməli, burada iki qarışıq var. Biri 40 qramdır, 25% şəkərdir. 25% nə deməkdir? %25, 1/4 deməkdir. 40-ın da 1/4 eləyir 10. Deməli, şəkər 10 qramdır burada. Burada isə su nə qədər olur? 30 qram. Bu da sudur. Deyir, sonra 10 qram şəkərli su qarışdırılır, deyir. 25% şəkər olan 40 qram şəkərli su ilə 50% şəkər olan 10 qram. Burada 10 qram var və bunun 50% şəkərdir. 50% nə deməkdir? Yarısı. Yəni 5 qramı şəkərdir, 5 qramı da burada nədir? Sudur. Bunlar bir-birinə qarışdırılır. Deyir, yeni qarışığın neçə faizi şəkərdir? İndi bu 40 qram, bu da 10 qram. Qarışdırdıq, elədi 50 qram. Şəkər də bunun tərkibində oldu 10, bu da 5. Oldu 15 qram. Deməli, 15 qram 50 qramın hansı hissəsini təşkil edir? 15-i bölürük 50-yə, vururuq 100-ə. Bu da eləyir 30. Deməli, neçə faizli məhlul alınır? 30 faizli. Doğru cavab B variantı.